Hörmətli YouTube izləyiciləri, əziz həmvətənlər, mən Elmlər Akademiyası Tarix İnstitutunun Azərbaycan Xanlıqları və Qarabağ Tarixi Şöbəsinin müdiri, dosent Güntəkin Nəcəfli. Bugün sizinlə çox Azərbaycan tarixində çox mühüm bir, deyim ki, polemikaya səbəb olan, Azərbaycan tarixinin ayrılmaz bir parçası olan Alban məlikləri haqqında danışmaq istəyirəm. Yəni, Alban məlikləri, Qarabağın Alban məlikləri erməni idi mi? Bu suala cavab tapmağa çalışacağım. Bunu fikirlərimi sizinlə bölüşmək istəyirəm. Onu qeyd edeyim ki, indiki Ermənistana sahib olduqdan sonra erməni tarixçiləri arasında çox mühüm bir deyim ki, konsepsiya yayılmağa, inkişaf etməyə başlayıbdır. Onlar bütün dünya ictimaiyyətinin beyninə yeritməyə çalışırlar ki, Qarabağ ərazisində mövcud olan, söhbət təbii ki 18-ci əsrdən gedir, Qarabağ ərazisində mövcud olan 5 xristiyan məliklikləri erməni idilər. Tamamilə bu fikri yeridirlər və onların həm məliklər özü, həm onların əhalisi ermənilərdən ibarətdir. Bununla da onlar Azərbaycanın əzəli torpağı olan Qarabağa yiyələnmək istəyirlər. Bəs əslində vəziyyət necə idi? Qarabağ ərazisində mövcud olan bu xristiyan məliklikləri kimlər idilər? Biz tarixdən bilirik ki, Qarabağ ərazisində demək ki, Qarabağ bəylərbəyliyi, Gəncə Qarabağ bəylərbəyliyi hardasa 200 ilə yaxın bir müddət ərzində 16-cı əsrdən 18-ci əsrin ilk deyim ki 30 illiyinə qədər Ziyadoğlu Qacarların hakimiyyəti altında olmuşdu və Səfəvilər dövlətinin mühüm bir mərkəzi idi ki, bu ərazilər hər zaman Qacarlar tərəfindən idarə olunmuşdu. Lakin bildiyimiz kimi 1736-cı ildə Nadir Şah seçilərkən Qarabağ ərazisində mövcud olan 32, demək ki, 24-lü, Kəbirli, Sarıcalı tayfaları, Qacarlar onun Səfəvi dövlətinə son qoymasını bəyənmədilər, yəni təsdiq etmək istəmədilər. Bu yüzdən də Nadir Şah onları sürgün elədi Xorasana və Qarabağ, deyim ki, Qarabağ torpaqlarında mövcud olan xristiyan məliklikləri birbaşa qardaşı İbrahimin sərəncamına verdi. Artıq çünki bütün bəylərbəyliklər ləğv olunmuşdu və vahid Azərbaycan bəylərbəyliyi yaranmışdı. Nadir onları birbaşa qardaşı İbrahimin sərəncamına verdi. Bununla da bu məliklərin demək sərbəstlik qazandı bir növ. Amma əslinə qalsa dövrün demək mənbələri göstərir ki, Qarabağda mövcud olan 5 xristiyan məliklərdən yalnız Xaçın məlikliyi yerli Alban deyim ki, knyazlığının davamı idi, sülaləsinin davamı idi. Qalanları, digərləri müxtəlif ərazilərdən Qarabağ ərazisində gəlmək idilər. Məsələn, demək ki, bu məliklərin əksəriyyəti Göyçə mahalından, Mağavizdən, Loridən gəlmək idilər, Talış Gülüstan məlikləri Şirvandan gəlmək idilər. Beləliklə bura toplaşmışdılar. Yalnız dediyim kimi Xaçın məlikliyi yerli idi. Qarabağ demək ərazisinə məxsus idi. Mən əsas onu demək istəyirəm ki, 17-ci əsrin demək olar ki, sonu 18-ci əsrin əvvəlində Səfəvi və Əfşar hökmdarlarının bu məliklərə demək müraciətləri var, daha doğrusu fərmanları var, göstərişləri var. Bu göstərişlərin hər birinə baxdıqda, çünki bu fərmanlar Matendaranda saxlanılan sənədlərdir ki, bunlar artıq çoxdan ki 2005-2008-ci illərdə Kostikyan tərəfindən işıq üzü görmüşdü ingilis dilində. Bu sənətlərin erməni və orijinal variantları erməni və fars dilindədir. Bu sənətlərin heç bir yerində istər Sultan Hüseynin fərmanı olsun, istər Nadir xanın, sonra Nadir Şahın özünün fərmanlarında Xaçın məlikliyinə, sonra Dizax məliyinə, onların demək ki Məhəmməd Hüseynə ünvanan məktubları var, göstərişləri var. Bunların heç birində erməni sözü işlədilməmişdir. Bunların hamısında sadəcə tutaq ki, Xaçın məliyi filan kəsə, Dizaq məliyi filan kəsə bu cür işlənilirdi. Yəni, bu onu göstərir ki, həmin dövrdə digər xristiyan izmalarına, məsələn, üç kilsə və onun ətrafında olan üç kilsə xəlifəsinə ünvanlanan məktublarda hökmən erməni sözü işlədilirdi. Yəni, bu fərqi birinci elə Matendaran sənətlərindən görmək olur. Digər məsələ ondan ibarətdir ki, Azərbaycan ərazisində olan, bu Qarabağ ərazisində olan xristiyan məliklərinin kifayət qədər demək, Rusiya arxivləri məktubları toplanmışdı. Əsasən bu məktublar 1-ci Piotrun dövründə daha çoxdur. Hərbi tarix arxivində və Xarici Siyasət arxivində və Qədim Aqlar arxivində toplanmışdı bu məktublar. Daha çox təbii ki, Qədim Aqlar arxivində və Xarici Siyasət arxivindədir. Xarici Siyasət arxivində olan məktublarla şəxsən özüm tanış olmuşam və bu məktubların əksəriyyəti belə deyim ki, erməni tarixçiləri tərəfindən 4 cild
cildlik Erməni-Rus münasibətləri adlı sənədlər toplusunda nəşr olunubdur, yəni işıq üzü görübdür. Bu məktublara fikir verəndə baxırıq ki, bu məktubların çoxunda əksəriyyətinin elə erməni dilində olduğu kimi verilibdir, tərcüməsi verilməyibdir, yalnız haqqında məlumat verilir, amma məktubların bəziləri tərcümə olunubdur. Məhz mən də tərcümə olunmayan məktublara daha çox diqqət yetirirəm, həm arxivdə onların bəzilərinin, deyim ki, üzlərini çıxarıb götürmüşəm və dərc olunanlara da baxıram. Bu məktubların əksəriyyətində, məsələn, erməni müəllifləri, erməni tarixçiləri çalışırlar ki, Alban məlikliklərini erməniləşdirsinlər. Bir mənalı şəkildə saxtalaşdırırlar onların, demək olar ki, məktublarını. Məsələn, məktublarda elə 1723-cü ildə Pyotra ünvanlanan məktub var, 4 Qarabağ məliyinin məktubu var. Bu məktubda məliklər yazırlar ki, erməni variantında məktubun göstərilir ki, biz Alban türkləriyik, belə bir ifadə var. Lakin məktubun rus dilinə tərcüməsi zamanı o Albanski Busurmanı, Alban müsəlmanları ilə əvəz olunubdur. 1725-ci il, 24-cü il, üzr istəyirəm, 1-ci Pyotra ünvanlanan bir məktub var. Bu məktubda bu məktubu tərcümə eləməyiblər. Tamamilə erməni dilindədir, sadəcə çap olunubdur. 67-ci il, demək ki, 2-ci cildin 2-ci hissəsində çap olunub erməni-rus əlaqələrinin. Bu məktubda çox maraqlı bir fakta rast gəldim. Demək ki, məliklər yazırlar ki, biz Albanıq, sonra tiri qoyulur, yazılır ki, biz qədim Uti nəslindənik. Yəni, orada Uti olduqlarını da göstərirlər. 24-cü il Pyotra ünvanlanıb, yəni Osmanlı idarəçiliyindən şikayətdir. Bir növ şikayət məktubudur. Bu da çox maraqlı bir faktdır. Yəni, bunlar hətta Uti olduqlarını da unutmurlar. Və 2-ci Yekaterinya ünvanlanan məktublar da var ki, 1782-ci ildə Yekaterina ünvanlanmış məktubda göstərilir ki, biz Arşaki və Alban türkləri nəslindənik, qədim Arşaki və Alban nəslindənik. Onu isə tərcümə eləyirlər rus dilinə tərcüməsinin erməni müəllifləri. Biz qədim erməni taxtacına mənsub nəsildənik, erməni rəisləri nəslindənik. Bu cür demək təhrif olunur. Məsələn, bir şey də qeyd edeyim ki, demək ki, erməni tarixçiləri əsasən çalışırlar ki, bu məliklərin həm rolun şişirtməyə, həm bunların sayını çoxaltmağa, güya ki, bunlar rus qoşunlara əgər bura yürüyüş eləyərsə, əsasən bu Pyotr dövründə daha çoxdur, 12 min nəfərlik qüvvə verə bilərlər. Buna da toxunmaq istəyirəm ki, məsələn, məliklərin əhalisinin sayı barədə dövrün mənbələrinə baxdıqda, məsələn, İsrail Orinin missiyasını tarixdə az çox xəbəri olan çox adam bilir. Onun bir yeri var ki, 1699-cu ildə İsrail Ori Avropadan qayıdır. Demək, üç kilsədə ona imkan vermirlər. Demək ki, qarşısına qoyduğu məqsədini izah edəsin. Çünki üç kilsə katolikosları Roma papasının təsirinə düşmək istəmirdilər. O Qarabağa gəlir. Qarabağda da İsrail Oriyə rədd cavabı verilir və qayıdır öz doğulduğu yerə. Yəni, indiki Zəngəzura Sisyan Qafan ərazisinə və orada demək ki, erməniləşdirilmiş bir ad verirlər. Əngəlyurt kəndinin adını Angigakot adlandırırlar. Burada demək ki, Safrazın malikanəsinə gələrək 10 nəfərin adından ağ vərəqlərə qol çəkdirilir, imzaladır və məliklərin adından vərəqlər götürür. Və orada həmin dövrün demək ki, 1690-cı il Gəncə müfəssəl dəftərinin verdiyi 1627-ci il üzr istəyirəm müfəssəl dəftərin verdiyi məlumata görə Əngəlyurt kəndində cəmi cümlətanə 6 xristian evi var idi. Fikir verin, bunlar isə məktublarında nə böyüklükdə şişirdilmiş rəqəmlərdən danışırlar və yaxud da elə Nadir xanım 1734-cü ildə Xaçın məlikliyinə ünvanladığı demək fərmanı var. Həmin fərmanda da göstərilir, yəni cavab olaraq ki, burada cəmi 4 kənd var Xaçın məlikliyində. Onun da biri xaraba qalıb, yalnız 3-ü var. Yəni, bunlar vergi verməli idilər, müəyyən məbləğ göstərilirdi. Buna görə də say göstərilməli idi. Və bundan biz başa düşürük ki, erməni tarixçiləri tərəfindən Alban demək ki, xristiyan məliklərinin nəinki etnik kimliyi saxtalaşdırılır, həm də onların sayı şişirdirilir. Çox demək güclü şəkildə göstərilir ki, bunlar rus qoşunlarına filan qədər qüvvə verə bilərlər. Yəni, bura rus Çar Rusiyasının qüvvələrini şirinləşdirmək üçün bunlar demək bu cür saxtalaşdırılır. Buna görə də
Bu demək Qarabağın xristiyan məliklərinin məhz həmin dövr üçün erməni olmaması, lakin onların məktublarının erməni dilində tərtib olunması heç də o demək deyil ki, Qarabağın Alban məlikləri erməni idilər. Çünki elə tarixi nəzər saldıqda istəyirsən Böyük Səlcuq dövlətinin bütün sənədləri fars dilində tərtib olunurdu. Hülakü dövlətinin sənədləri fars dilində tərtib olunurdu. Bu onu demək deyil ki, yəni hər hansı bir etnik kimliyin sənədləri, istər alqı-satqı sənədləri olsun, istər rəsmi yazıları olsun, başqa dildə olarkən onların elə etnik kimliyi də həmin demək xalqa məxsusdur. Bu cəhətdən onu qeyd eləmək istəyirdim ki, Alban məliklərinin çox maraqlı məktubları var ki, bu məktublarda onlar özlərinin Alban olduqlarını etiraf edirlər.